çıkarttılar. Siz harday, hansı zaldı? Siz başka zaldaydınız da, Düzdemir Biz ha? Vegas City Hall'daydık. Ha, biz yanındaki zaldaydık. Vegas City'de. Aha. Hadise Kroko City'de oldu. Ve size yani ses işittiniz mi? Bu atışma sesi falan zaten. Bize məlumat geldi açıqda. Dediler ki çölde atışma var ama demediler de zalda da ne de ne baş verir. Yani aslında hiç kim de bilmirdi neden gelir söhbət. Sonra prosta dediler biraz pauza edin, biraz ortalık yansın. Aha. Metrolar zaten bağlamışlar giriş çıkışları neyse. Bəli. Sonradan havuzda dediler ki yok bina da yanır, mütləq evakuasiya olmalı da hamı çıxartdılar. Aha. İndi siz haradasınız? Biz artık otellere yerleştik de. Ha, oradan önce sizi ben neyin oradan nece gitti neyle gittiniz? Avtomobil adı sağda mı avtomobile mi gittiniz yoksa nece? Yok avtomobilleri bırakmadılar. Her bir tel bir yolla çıktık yollara. Maşın, taksi, etatlı hamısı yerleşti. Dağılıştık da oradan uzaklaştık. Maşınlar içeri bırakmadılar. Bütün yolları bağlamışlar polisler. Bütün yolları bağlamışlar polisler. İndi hal-hazırda yoldasınız. Giriş çıkış yok. Aha. Yok biz oteldeyiz. Hamı geldi yerleşti otelde. Sağlam açılık. Sağlam açılık. İndi sizin kanser nece? Yani sabah kaydırsız Azerbaycan'a yoksa nece? Yo, biz kaydırıq da uzun avtomatik her şey dayanıb. Yani burada konsertin vaxtı uzun zala göre, başka tarixe, başka yere yəqin ki deyiz. O zalla bağlı ümumiyyətlə heç bir söhbət yoxdur. Aha. İnanmıram da ki, yaxın bir ayda oralar açılar. Röya xanımın belə vəziyyəti, əhval röyası necədir? Onun belə hadisə yaşayan əhval necə olar da? Yəqin ki, özünüz başa düşürsünüz de. Yani həm konsert qabağı, aha, belə bir hadisə, lazımsız bir şey, insanların ölümü, dikamı şokdadır. Gözlənilməz bir şeydir. Yani bizə deyiləndə belə deyilmədi. Yani ilk dəfə biz başı bunu fikirləşdik ki, çöldə dedilər atışma olub, orada böyük ərazidə parkovka var, bəli, min dənə ticaret mərkəzi bəli, bəli, var, min dənə obyekti var, kongres zalı var, nə bilim, ekspo zalları var. Fikirləşdik ki, hansısa birində nəsə yüngül bir hadisədir. Belə terakt olduğunu heç kimin ağlına gəlməzdi. Sonra ucu bilinəndən sonra ki nədir, ucu əməli başlamış, yaşadı. Kənan bəy, sizin neçə nəfər Azərbaycanlıdır sizin dəstəyə, yəni Röya xanımdan gedən? Bizim komanda 19 nəfərdir. 19, 19 nəfərin hamısı təxliyə oldu? Bəli, bəli. Tək biz deyil idik de, indi orada təşkilatçılar da var idi. Oralarda bizim yerlərimiz, damsız, bizlərdir. Yəni bizim tərəfdən deyil, bizim Azərbaycanlı uşaqlar tərəfindən də, təşkilat tərəfindən də təşkil olmuşdu. Yəni tək onlar deyil, yəni ümumiyyətlə ora gələn qonaqlardan tutmuş uşağımın ailəsinə qədər hamını çıxartdılar. Aha, aydındır. Təşəkkür edirəm Kənan bəy, təşəkkür edirəm, çox sağ olun, sağ olun. Allah köməyiniz olsun. Sağ olun, sağ olun, sağ olun. Sağ olun.